Allah Allahlıq eyləyən gündən, Pəhləvi şahlıq eyləyən gündən, Malla məddahlıq eyləyən gündən üzümüz gülməyib, hələ gülməz. Hacı cəlladlıq eyləyən gündən, Məşhədi latlıq eyləyən gündən, kişi arvadlıq eyləyən gündən üzümüz gülməyib, hələ gülməz. Kətdilər şəhərə dolan gündən, şair u ərşəxan olan gündən, mərifət gülşəni solan gündən üzümüz gülməyib, hələ gülməz. Zırnaçı zırnasın çalan gündən, bisavad döktüra alan gündən, iş bilənlər bekar qalan gündən üzümüz gülməyib, hələ gülməz. Gündə min bir bəla gələn gündən, koronaya vəba gələn gündən, div əlində əsa gələn gündən üzümüz gülməyib, hələ gülməz. Əcnəbi möhtərəm olan gündən, yox qoy bunu oxumayım, hərmələ dinə nəsb olan gündən, dolanıb qatir əsb olan gündən, həqlinin həqqi qəsb olan gündən üzümüz gülməyib, hələ gülməz. Tülkü ali cənab olan gündən, əyrilər intixab olan gündən, dəryada qəhti ab olan gündən üzümüz gülməyib, hələ gülməz. Mahəsəl qil u qal olan gündən, dinidə ixtilal olan gündən, çox həramlar həlal olan gündən üzümüz gülməyib, hələ gülməz. Maviyə din donun giyən gündən, Ayşə Naqiyə minən gündən, Şurəvi, Çin bizi yeyən gündən üzümüz gülməyib, hələ gülməz. Yusufun təbii qozanan gündən, boy atıb, anlayıb qanan gündən, qəlbi insanlara yanan gündən üzümüz gülməyib, hələ gülməz, hələ gülməz.